həmişə xalq vasitəsilə dolanmışıq. Və onlar nə qədər çox baxırlarsa bizə, şükür Allah baxışlarımız əladır. Onun vasitəsilə 5-10 manat qazanıb həyatımızı, yəni ayı bu başından o başına həmişə çatmır, amma çatdırmağa çalışırıq. Bizim də təbii ki ailəmiz var, bizim də bir çox kommunal xərclərdən tutmuş geyimlə. Yəni, siz kimi də biz insanlar kimi çətinlik içindəyik. Dəyərli izləyicilər, Kanal 13-ün efirindən sizləri salamlayıram. Efirdən mən Şam Emin sizinləyəm. Qonağım isə tanınmış teleparcı Kamalan Həsənlidir. Kamalan bəy, xoş gördük sizi. Xoş gördük, xoş gördük, çox sağ olun. Kamalan bəy, necəsiz, işləriniz necə gedir? Uzun müddətdir bildiyimiz qədər Azərbaycan telekanallarından uzaqlaşmışsınız. YouTube kanallarında verilişlər aparırsınız. Nədir səbəbi? Azərbaycan telekanallarından niyə uzaqlaşmışsınız? Azərbaycan telekanalları mənə qarşı koalisiya yaradıblar. Onlar məni yaxın buraxmırlar. Azərbaycan telekanallarının özünün dərin konsepti var. Dırnaq arası, yəni ki, orada daha çox nənələrin ərə getməyi, babalarının evlənməyi, sonra belə özünüz görürsünüz kanallar hər halda. Və biz bunu dəfələrlə əvvəldən də demişdik ki, bu kanallar Azərbaycan xalqının, millətinin bu günlərin əslində düşüncəsində bir qara yaradır və istəsəz də, istəməsəz də bu belədir və bizim əslində yaxşı hal deyil ki, Azərbaycan xalqı və daha doğrusu böyük əksəriyyəti bu televiziya kanallarına narazıdırlar. Amma bu xeyri yoxdur, kanalların içində işləyənlər də, oranın rəhbərliyi də daha çox, sonra orada işləyən o, həmən o ərə gitmək arzusunda olan verişləri hazırlayanlar da, onlar siz nə qədər onları söysələr də, nə qədər onları tənqid etsələr də, onlar yenə də deyəcək ki, onsuz da bizə baxırlar. Yəni, onlar üçün əsas odur ki, onları baxıb söysünlər, onları tənqid eləsinlər, çox vaxt təhqir eləsinlər və siz görürsünüz də sosial şəbəkələrdə, Facebookda, hara siz açırsınız, bu verişlərdən hansısa parçaları qoyurlar və insanlarımızın da fikri bir mənalıdır bu kanallar barəsində. O yüzden de bu kanallar mənə yaxın buraxmadığına görə və kanallar konseptindən də razı olmadığıma görə YouTube kanalında proqramlarım var, siyasi proqramlardır, siyasi ictimai proqramlardır və onları formada davam edirəm. Bloqlarım var, öz fikirlərimi söyləyirəm. O bloqlar vasitəsilə səbəb budur. Azərbaycan telekanallarını qara yara adlandırdınız. Bu qara yaranı sizcə kimlər yaradır? Zamanında bilirsiniz ki, adətən mediya Əli Həsənovun başçılıq etdiyi üçün deyirdilər ki, telekanalların inkişafı yoxdur. Bugün bunun səbəbləri nədir? Səbəb elə oldu gənədə, çünki o həmən komandada orada heç kim değişilməyib, heç bir konsept değişilməyib. Belə onun Əli Həsənovun dövründə olan televiziyanı görürsünüz, ondan da daha rəzil halda görürsünüz, çünki o dövrdə biraz bəzək düzəyə daha çox para bıraxılırdı, pul bıraxılırdı, indi elə deyil. Yəmən o reyting idarəsi, yalancı reytinglər və heç bir 44 günü savaşa qədər olan televiziya, elə 44 günü savaşdan sonra da həmən televiziyada öz xəttini davam etdirir. 44 günü savaşda yazıcıda da, hətta Gəncənin vurulanda canlı efirdə biz hər şey Türkiyədən baxırdıq. İndi də xəbərləri daha çox Ermənistan mətbuatından öyrənirik. Yəni o televiziya Azərbaycanda elə bil ki, yaranmayıb. Azərbaycan milli düşüncəmizin əleyhinə yaranmış bir konsept var onun içində və o konsept indi göz önündədir. Orada heç nə dəyişilməyib deyənə, yəni Əli dəyişilib, Məmməd olsa, Məmməd də dəyişilib, Rasim olsa, heç nə dəyişilməyib. İnsanların yeri dəyişilməyən heç nə dəyişilmir ki. Oradakı düşüncə və televiziyanın özünün qanunlarına, qurallarına uyğun olan bir mənzərə yaranmalıdır ki, televiziya Amerikada icad olunub və bu informasiya, informasiyanın içində şov, əyləncə və əyləncənin içindən informasiya ki, yadınızda bizim proqramlarımıza baxmayaraq ki, şov proqramlardır, biz həmişə Turan deyib və türkçü bir düşüncəni təbliğ edirdik və çox böyük uğurlarımız da var idi. İndi bəlkə də yüz minlərlə, milyonlarla insanlar o verilişdən həmən o şov proqramlarının içindən gələn təbliğat nəticəsində milli düşüncələrini zənginləşdiriblər. İndi isə televiziyamız göründüyü haldadır. Yəni, təkcə Əli Həsənova bağlı deyil də bu, bu uzaqdan gələn bir konseptdir. Daha çox mənim düşüncəm üçün, bizim düşmənlərimiz kimdir? Rusiya. Rusiya və İran təbii ki düşməndir, amma televiziyada çox böyük təsiri yoxdur. Rusiyadan gələn o təsir nəticəsində ki, biz yaltaq olaq, yalancı olaq, istəyirdilər, sonra belə əzli-büzlən hala düşək,
mənəviyyatsız olaq, əxlaq məsələsində çox düşkün olaq. Təbii ki, Azərbaycanın min illərdən gələn adətləri, sütunları dağılsın. Məsəl üçün, biz həmişə atalardan, babadan öyrədiblər ki, ər arvadına şikayət edilməz. Həyətdə çağıranda adını deyiblər ki, demək, yaxşı dövrdər. Yəni, bu, yaxşı sayılmaz. Bütün o sütunları, bütün ata-babadan gələn mənəvi sütunları qırmağa nail oldu televiziya. Amma görünür ki, axıra kimi nail ola bilməyib. Bugün bunu 44 günlük savaşdakı qələbəmiz də sübut etdi. Və bugün YouTube proqramlarında, YouTube kanallarında gedən proqramların böyük uğuru, böyük baxışı, nailiyyət də bunu sübut edir ki, insanlar artıq televiziya baxmırlar və bunu da fəxrlə deyirlər ki, biz Azərbaycan televiziyasına baxmırıq. Əslində bu faciədir, yaxşı iş deyil, bir millətin öz televiziyasına elə nifrəti. Amma olan mənzərə budur, təəssüf ki. Kamran bəy, insanlarla çox ünsiyyətdəsiniz, aparıcı kimi daima insanlarla münasibətiniz var. Əhalinin bugün sosial durumunu siz bəlkə də daha yaxşı izləyirsiniz, müşahidə edirsiniz. Necə görürsünüz? Azərbaycan əhalisi necə yaşayır? Bir vətəndaş olaraq özünüzün sosial durumunuz necədir? Yaxşı deyil ki, təbii ki, bütün ölkə necə yaşayırsa mən deyiləm. Azərbaycanda iqtisadi problemlər çox dərindir, qiymətlər saatla, amma hər halda günlə qalxır. Düzdür, dünyada hər yerdə iqtisadi problemlər var, amma Azərbaycanın problemləri daha dərindir axı, çünki biz indi bəzən həmən o televiziyada görürsünüz, necə Almaniyanı, İngiltərəni və digər dövlətləri belə tənqid edirlər, amma qaçanda da Almaniya qaçır, İngiltərəyə qaçır. Və bir çox da bizim elə burada müəyyən üsullarla böyük pullar əldə edən insanlar da paralarını kullanır, ora aparırlar, ora daha güvənlidirlər, yəni Avropa ölkələrinə. Bacarıq varsa Amerikaya. Bu niyədir? Çünki o ölkələrdə qarant var, zəmanət var, xüsusi mülkiyyətə, rüşvət olsa da çox az korrupsiya yox dərəcəsindədir. Bütün bu çəkdiyim, adını çəkdiyim fəsadlar Azərbaycanda var. Onların da Azərbaycan iqtisadiyyatında böyük mənfi təsiri var, zərbəsi var hətta. O yüzden də Azərbaycanda hələ ki, yəni baxmayaraq ki, xarici siyasətimizdə çox böyük dəyişikliklər var, uğurlar var. Olduqca böyük uğurlarımız var, bu bizi çox sevindirir. Amma daxilində gördüyünüz kimi iqtisadi vəziyyət yaxşı deyil. Mən də burada yaşayan biri, nə ilə dolanmalıyıq ki, təbii ki, biz televiziyonçuyuq, televiziyada yoxamsa, düz televiziyada da çox böyük maaşdan alınmadıq. Amma hər halda biz öz peşəmizdən kənara atılmışıq, öz peşəmizə yaxın buraxılmırıq. Mən də öz adına siz soruşdur, sizin dolanışınız necədir? Ancaq YouTube kanallar vasitəsilə. Yenə də xalqın vasitəsilə, o baxışların çox sağ olsunlar, təşəkkür edirik, elə həmişə xalq vasitəsilə dolanmışıq. Onlar nə qədər çox baxırlarsa bizə, şükür Allah, baxışlarımız əladır. Onun vasitəsilə 5-10 manat qazanıb həyatımızı, yəni ayıb bu başından, o başına həmişə çatmır, amma çatdırmağa çalışırıq. Bizim də təbii ki, ailəmiz var, bizim də bir çox kommunal xərclərdən tutmuş geyimlər. Yəni, sizin kimi də biz insanlar kimi çətinlik içindeyik. Təbii ki, bu çətinlik var. Və bu çətinliklərdən şikayətimiz bizim YouTube kanallarda olan verişlərdən biz o verişlərdən şikayət eləmirik. O demək deyil ki, bizim vəziyyətimiz yaxşıdır. Yox, yaxşı deyil. Açıqı deyil. Yəni ki, amma televiziyada işləyən insanların vəziyyəti gördüyünüz kimi yaxşıdır. Ne üçün? Çünki görünür ki, o konseptə qulluq eləyirlər. Bir yaxud dediğim milli düşüncə konseptinin əleyhinə gedən bir oradan təbliğatla məşğuldurlar. Kimlərsə pul buraxır, elə o vaxt kim pul buraxırdısa, o sponsorlar fikir verir, həmişə mənəvi düşkün şeylərə pul buraxırlar. Bunu Kamran dedi demədi, siz məndən tamaşaçılarımız daha yaxşı bilirlər. Harada mənəvi düşkün bir şey varsa, görürsünüz orada böyük pul var. Bir məqam Azərbaycan televiziyasında 2004-cü ilə qədər, yəqin ki 2004-cü ilə qədər biz böyük, yazıb da reklamlar eləməkdən, yəni ki, bizi artıq helikopter edilmişdi. Yəni, nə deməkdir reklamlar? O sponsorlardır. Yəni, kanala reklamlar gəlirdi, sponsorlar gəlirdi. Amma sonra daha çox fikir verdi sizə, o əzli büzülən belə aparıcılar ortalığa çıxdı. Onların evlərinə baxın, onların maşınlarına baxın. Və o nə idi? Təbliğ idi ki, bizim gənclərimizə, biz onların bəlası əzli büzülməkdə deyil ki, hər insan necə istəyirlər, yaşayır. Onların bəlası ondan ibarət ki, daha doğrusu bizim bəlamız ondan ibarət ki, onlar oradan onu əzilib büzülməyi təbliğ edirlər. Və onlara bənzəyən insanlar çoxalır ətrafımızda, onu istəyirlər. Və o təbliğatın da əsas gücü ondan ibarət ki, o əzilib büzülən var, orada indi özünü aparıcı sayan, şovmen sayan, şovmen gələ əksinə energetik bir insan olsun. O əzilib büzülənin evi, eşiyi, maşını çox bağlıdır.
Və gənc də baxır, deyir ki, ya, Kamran kimi olmaqdansa, gəl, bəlkə mən də əzizlik büzülür, mənə də sponsor tapılar ki, tapılır da, mən sizə deyim. Elə adamları var ki, mən ad çəkməyin tərəfləri də öyrəmək için var, çünki o saat karmam, yəni aura pozulur ad çəkəndə. Yəni, o adamın milyonlarla pulları var və məşhurdur, populyardır. Nə ilə məşhurdur, ancaq əzizlik büzülmək ilə, o nə mütəfəkkir deyil, nə aparıcı deyil, nə yazıcı deyil, nə müğənnil, heç kimdir də o, sadəcə belə qadın formasında bir və yaxud da əzizlik büzülən bir məxluqdur. Amma o, çox böyük pullara malikdir. Çox təəssüf ki, bu hələ ki davam edir bizdə, Azərbaycanda. O yüzden de bizim sosial durumumuz da da yaxşı deyil. Kanallara yolumuzun bağlanması sizə necə təsir edir? Yəni, psixoloji olarak bir narahatçılıq yaradır mı bu sizə? Təbii ki, kardeşim. Siz eğer yazıcıya desəz ki, yazmaq olmaz. Bilmem kimə, sürücüyə desəz ki, sən bundan sonra heç vaxt daha maşın sürməyəcəksən. İstənilən peşə sahibinə də. Və mənim vətənim oradır, yəni peşə vətənim. Vətənim Azərbaycandır təbii ki. Peşə vətənim oradır. Yəni mən televizyonçuyam, 22 ilim televizyonçusu. Bu ömrümün çox böyük hissəsidir. O yüzden de təbii ki pis təsir eləyir. Amma mən buna öyrəncəliyəm. Siz proqramlarımın tez-tez bağlanmasına, hətta 2 ayda, hətta böyük uğur qazanmış proqramlarına, pikdə olan proqramlarına, məsəl üçün bir Space telekanalında biz bir 3-4 il bundan əvvəl məncədə, əlsəf edəmələmsə, bir proqram açdıq səhərsə, onda başladıq idadı. Səhər, mən axşam apardı səhəm, amma çalışırlar ki, artıq axşam yox, mən səhər efirə buraxsınlar. Canlı yayım oldu, 2 saat canlı yayım vardı proqramın. Bir ay ərzində 22-yə yaxın sponsor gəldi. 22-yə yaxın sponsor gəldi. Baxmayaraq ki, reyting kağızı mənim üçün, hətta sizin sahanın pik vaxtında o reyting idarəsə, mənim üçün 0 reyting göndərib ki, həmən konsepti təbliğ elədiklərinə görə, bəyat edeyim, yanlış, milli düşüncənə rehin olan konsepti təbliğ elədiklərinə görə. Amma buna baxmayaraq, sponsor axıcımından pulu bilir də kimə verir də, yəni ki, mənə vermirdi, televiziyaya verirdi o pulu. Amma o sponsor nədir? Bizim proqrama gəlir. Demək ki, oradakı operatorlar, demək ki, oradakı aparıcı, yəni pul olan yerdə o saat yaradıcılıq yaranır. Şəhsiz bu pula bağlıdır, maddiyyata bağlıdır yaradıcılıqda. Səhər tezdən ömründə efirə gəlməyən, azıbən televiziyasında gəlməyən adamlar, müğənnilər və deputatlar filanlar səhər tezdən bir zəngə o proqrama gəlirdilər. Və o azad da danışırdılar orada. Daha çox azad danışıq olduğuna görə mətbuat ümumiyyətlə azad olmalıdır. Space telekanalında 2 aydan, 3 aydan sonra o proqram bağladılar. Bütün proqramlar kimi mən bir proqram edin nümunə gətirdim. Digər tamaşaçılar bilirlər də mənim proqramlarım həmişə. Yəni 2004-dən, 2005-ci ildən sonra böyük uğur qazanıb bağlayıblar. Böyük uğur qazanıb bağlayıblar. Və mən bunu öyrəncəliydim. Yəni ANES TV-sində də mən şey baş verib, ATV-də də baş verib, ATV-də işləyirdim. Xocalı günündə bir proqram vardı. Orada ermənilərə çox kəskin sözlər dedim. Çünki Xocalı günündə biz bilirsiniz də öyrəşmişdi yalnızca o Qaboy, Kamil Cəlilovun Qaboyu və Habil Əliyevin böyük sənətkarlarımızın o matəmə uyğun musiqisini təbliğ edib, bütün xalq ağlayırdı ancaq. İntiqam hissi yaratmaq əvəzinə. Mən o proqramda intiqam hissindən danışdığım əksinə dedim orada həmən günü mehtar marşları filanları. Yəni ki, düşüncə dəyişilməli, ağlamaqdan bir şey çıxmaz. Bizim atalarımızın misalı var, axı kişi ağlaya-ağlaya qeyrətsiz olar deyiblər onu. Doğrudan da elədir. Yəni düşmənin biz ünvanını göstərməliyik. Savaşı o proqramda bir düşmənə qarşı çox kəskin sözlər dedi. Yeni gəlmiş o proqramda ancaq elə millət vəkilləri idi həmən canlı efirdə. Bizim hörmətli televizyonçumuz Qulu Məhərrəmli də orada idi. Baxın, o da televiziyada yoxdur. Baxmayaraq ki, böyük təcrübəsi var və böyük də istedadı var. O da o proqramda idi və o proqramdan efirə gedəndən sonra ATV-də Kamranın verişi bağladılar. Niyə? Açığı Erməniyə qarşı kəskin danışıldığına görə. Başqa bunun axı nüans yoxdur. Bizə başqa səbəb yoxdur sadəcə. Mən indi gəldə bir dəfə ATV-dən nümunə gətirdim və o proqramlar tez-tez bağlandığına görə mən öyrəncəliydim. Son proqramımda bağlananda, o televiziya kanalları mənə qarşı koalisiya yaradanda düz çəkdim onun ağrısını içəridə. Amma o qədər bu içəridə ağrıya, o qədər həp satqınlığa mən rast gəlmişəm ki həyatda. Bilirsiniz, uşaq baxçasında, məktəbdə, əskərlikdə, konservatoriyada oxuyanda, bilmiyorum, televiziyada filan da. O yaltaq zümrənin həmişə bilirsiniz, xalq dilincisi torba tikmələrini görmüşəm. Ona görə bir yalquzaq kimi yaşadığıma görə bu həyat boyu mənə içəridə ağrı versə də öyrəncəli olduğuma görə mən onu bir mətin insan kimi qəbul edib və beləyəm də gördüyünüz kimi.
Kaman bəy, tanınmış teleaparıcı olmaqla yanaşı uzun illər öncə siyasətdə olmuşsunuz. Siyasi səhnəni daha yaxşı bilirsiniz. Gündəlik olaraq da proqramlar hazırlayırsınız. İnsanlarla əlaqədəsiniz. Göründüyü qədər Azərbaycan siyasi səhnəsində bir durğunluq yaşanır. Sizcə bu siyasi səhnəni durğunluqdan çıxarmaq üçün nələr edilməlidir? Ümumiyyətlə, mövcud müxalifətlə bu siyasi səhnədən, bu durğunluqdan daha doğrusu çıxmaq mümkündür? Azərbaycan siyasi səhnəsində, mən siz deyirsiniz, durğunluq ondan qəti razı deyiləm, Azərbaycan siyasi səhnədə, Azərbaycan dövləti olaraq çox böyük uğurları var siyasi səhnədə. Azərbaycan dövlətinin tarixən heç vaxt belə qüdrətli müttəfiqlər olmayıb. Yəni, biz istəyirəm dövləti nəzərdə tutmanın, müxalifəti nəzərdə tutmanın. Müxalifət, dövlət həm müxalifədən, həm iqtidardan, həm də onun xalqından ibarətdir. Məsələn, siz dövlət dediniz, mən dövlətin içindən, dövlətin siyasi durumundan danışıram. Yəni, Azərbaycan bugün artıq Turan ideyası ilə yaşayan zümrə var. Azərbaycanın xarici siyasi dəmən Turan ideyasına uyğun bir siyasətdir. Azərbaycanın yaxın dostları Türkiyə, Pakistan, İsrail, Böyük Britaniya və s. Yəni bilirsiniz ki, bu çox sevindirici bir məqamdır. Yəni siyasətdə Azərbaycanın böyük uğurları var. Həmçində hərbi məkanda böyük uğurlarımız var. Daxilində olan məqamda durğunluq var. Bu durğunluğun səbəbi ondan ibarətdir ki, illərlə o qazon biçilib də yerindən biçilib deyənə, yəni siyasətçi yox siyasətçilərimiz köhnə. Siyasətçilərimiz gəlin adını köhnə deyəkdir. Onlar bu illər ərzində bilmirəm, onu açıq deyə bilmərəm, amma görünür, harasa bağlı olduqlarına görə. Məsələn, baxın, bu günlərin Təbrizdə olaylar var. Bəli. Vaxtı ilə Sovet dönəmində belə, Baxtiyar Vahabzadə, Xəlil Rıza, Qudu Məmmədov, yəni alimlərimiz, şairlərimiz, yazıcılarımız Təbrizdən həmişə danışırlar, elə Sovet dönəmində o təpkinin altında. Baxın, bugün görürsünüz ki, nə aktorumuz, nə müğənnimiz məşhur, nə yoxdur da danışmır, nə alimimiz. Amma o alimi, aktor qoyulan bir tərəfəyə onu televiziya hala salıb. Gördüyünüz zaman o zümrəni televiziya getirib o hala salıb. Yəni, bugünkü televiziya konsepti. Deyə bilərsiniz, bəs sənin dönəmində Kamran, sən işləyən televiziya... Açığı demək lazımdır. Biz işləyəndə televiziya dönəmində, işlədiyimiz dönəmdə Azərbaycan müğənnilər çox popülar idi və hərəsinin öz ordusu var idi. Siz Hüseyin Dəli olsun, siz Zülfiyyə Xanbabayeva, siz Eyyub Yalıbov, onların bir ordusu vardı, fanat ordusu vardı və onlar o dövrdə də açıqca da bizim proqramlarda Təbrizdən də danışırdılar, bütün Azərbaycandan da danışırdı, indi danışmırlar. Çünki televiziyaları o hala gəldi, saldı, indi bizim xalqın nümayəndələrinin yanında müğənni deyəndə ağız-burnun büzürlər, müğənnilərə münasibət çox dəyişir Azərbaycanda. Amma mən siyasət deyirsiniz, müxalifətdən gəlin danışaqlar, müxalifət. Niyə üçün Təbrizdən danışmırlar, bu müxalifət liderlərə? Niyə üçün? Yaxşı, elə hər şey ancaq müxalifətin işi ancaq elə iqtidardan, məsəl üçün, tutub bir şey adam 30 il danışa bilməz axı. Eyni sözü, o dərsə gedən bir üzə çıxdı, bir üzə qoçaq yıxıldı birdən birə. Eyni şeyin 30 il deyirlər və 30 ildə həmən partiyaların liderləridirlər. Haradan bizdə zamanət var ki, onlar əllərini tutaq ki, siyasətlə məşğul olub hakimiyyətə gəlsə, bir 30 ildə orada oturmayacaqlar. Çünki gözümüzün önündə 30 ildə oturublar da, nə gənclər ortalığa çıxır, nə... Onlar yaratmalıydı, müxalifət liderləri, gəncləri irəli çəkib gənc siyasi liderlər yaratmalıydılar. Özləri də 30 ildə o əllərində saxlayıblar monopoliyanı, siyasi monopoliyanı. Amma bugün dünya deyişilir. Görün, Rusiya məğlub olur. Ukrayna bugün qəhrəmanlığı ilə qalib gəlir, demokratik bir ölkədir Ukrayna. Qafqazda gedən proseslər, İranda gedən proseslər qətiyyən bunlardan danışmırlar. Yəni ki, danışdılar, böyük dividend yığarlar. Xalqımız daha çox siyasiləşib, xalqımız daha çox siyasətdən maraqlı olub. Amma bizim o gün bir cavan siyasətçi, gənc siyasətçidir bu adam. Xaricdə universitet filan bitirib və ona böyük ümidimiz var idi. Mən fikirləşirdim ki, ala o universiteti bitirən Azərbaycana qayıtmaz. Hara dünyaya geçsə, onun iş gücü olardı. Amma gəlib müxalifət olub burada və üzüm mübarizə aparır. Mən verilən insanlara təbii ki, böyük sevgim və hörmətim var. Birdən-birə o Putin təsəvvüzü gətirir. Orada o ilhaq eləyəndə, xalqın torpağını işğal eləyəndə, ki, hansı ki, o torpaqlar da indi Ukraynanın əlindədir, böyük hissəsi. Yəni, bir teatr yaratmışdı. Adam, həmən o müxalifətçi, gənc, Facebookda status yazır ki, 1-0 Rusiya, Amerika yazıb, Rusiya-ABŞ qərb yönlü adam deyə bu güvəki qərb düşüncəsini yazıb ki, Rusiya 1-0, yəni Rusiyanın xeyrinə. Bəli. Onda başa düşdüm ki, bu
Azərbaycanlar gayet bunun için qayıdır bu. Budur bunun müxalifət düşüncəsi. Yani bizim tarixi düşmənimiz Xocalı 20 yanvar İrəvanı əlimizdən alıb ermənilərə bağışlayan o Zəngəzur aramıza o xətti salan. Hamısı Rusiyada bu bütün işğal İrəvanı da Bakını da Şəkini da Şamaxını da hemen Ukraynada baş verən Buça var ha o zorlama filan. O hamısı Azərbaycanda olub. Olub vaxtının sorusu bunu da eləyib onu. Bu gənc müxalif düşüncəli siyasi lider hə? Bu məqamda birdən bir yazır Rusiya 1-0 özü sevinə-sevinə. Yaxşı ki Facebookda el adamların tərəfdarları da yoxdur. Cəmisi 3-4 like gördüm orada. Amma mən yazdım da, yazdım ki, bilirsiniz elə o ilhaq olunandan sonra Rusiya Putin ona elan eləyəndən sonra sevinə-sevinə yazdı. Bu real bura qışqırdı belə gülünc o komik mənzərədən sonra üstündən 3 saat keçdi, liman alındı. Ukrayna ordusu, Rus ordusu orada diz çökdü. Sağ Ukrayna qışqırdılar onlara, qaçdılar da. Necə biz ermənilərə diz çökdük, Qarabağ Azərbaycandır dedik. Onlar da Rus ordusuna bunu elədilər. Qaçdılar limanla və Rus ordusu, yəni ki, elan elədiyi torpaq var, ha, bizimdir. Onu Ukrayna aldı. Demək ki, bu dəfə Ukrayna öz torpağını geri almadı. Putinin məntiqi ilə Rusiyanın torpağını işğal elədi. Putin də səsi çıxmadı, cavab verə bilmədi. Mən həmən müxalifətçiyə yazdım ki, dünən 1-0 yazmışdım da, yazdım ki, oyun 1-0 futbol terimini işlətmişdi deyəni. Yazdım ki, oyun limanda bitdi. Hesab 3-0 Rusiyanın yox, Ukraynanın xeyrinə. Ukrayna qalib gəldi Rusiya. Amma sən dünən dediyin o 1-0 vardı ya, ki Rusiya göyə vurmuşdu ya. Onu FIFA hesaba almadı. Üstəlik də simulyasiyaya görə Rusiya qırmızı kart göstərdi. Yəni ona belə poetik bir cavab verdi ki, yəni ki, bu siyasətçilərlə, bu müxalif düşüncəli insanlarla siz hansı siyasətdən danışırsınız? Siyasətçi Azərbaycanda siyasi məkanın var ya, təbii ki var, içində onların gənclərimiz də var, bir neçəsini ad çəkmək istəmirəm də. Bir neçə hətta yaşlı, başlı, siyasi düşüncəli, intellekti olan, geopolitikanı bilən, geosiyasəti bilən insanlarımız var. Onlar azdır, çox azdırlar. Yəni ölkədə siyasi partiyanın gücü ondan ibarətdir ki, onun əqidəsinə, ideyasına on minlərlə insan qoşulsun. Ona özünə yox. Məsəl üçün İmranın partiyası, bilmirəm, Samirin partiyası yox. Onun ideologiyasına, onun verdiyi o düşüncəyə insanlar qoşulsunlar, müzakirə eləsinlər və onun ətrafında olsunlar. Hələ ki Azərbaycanda bu yoxdur. Bunun səbəbləri çoxdur. Burada iqtidarın da böyük günahı var. Təbii ki, mən bir yaxdınız Əli Əhsanov və onun kimiləri. Orada qaz onun ki qırxırdılar, heç kim siyasətdən imkan vermirdilər danışmaq. Belə YouTube kanallar filanlar da yox idi. İndi başlanıb da belə siyasi açıq müzakirələr. Müxalifətin də böyük günahı var. Çünki onlar bəngə, bax, bugün imkan varkən dünyada gedən proseslərdən görürsünüz danışmalar. Deməli ki, onlar arasa bağlıymış əksəriyyəti. Yəni, deyirəm, hamısı yox. Əksəriyyəti. Sonra Milli Məclisimizin də seçkiləri görürsünüz. Ki deputatların da, yəni də əksəriyyətin deyirəm. Elə o sual verəcəkdim, Kəman bəy, üzr istəyirəm, sözünüzü kəstim. Deputatların fəaliyyətini necə dəyərləndirirsiniz? Gün ərzində iclaslarında təxminən bir 30 qanun layihəsini müzakirə edirlər. Yəni, öz fikirlərini ortaya qoyurlar. Ancaq nəticədə Azərbaycan xalqı üçün əhəmiyyətli qanunlar qəbul etdiklərini görürsünüzmü? Ümumiyyətlə, məsələ, uşaq pulu məsələsi cəmiyyətin yaralı yeridir. Bu barədə siz deputatların bir hökumətə təpkisini görürsünüzmü? Onlar deputat bilmirəm, adlandırmaq olar ya yox. Çünki parlament sözü parlay sözündən, danışmaq sözündən. Bizim deputatların işi danışmamaq. Gəldirəm, əksəriyyətinin. İstisnalar var içində. Və mən bu istisnalar deyəndə o adamlar özləri bilirlər kimləri deyirəm. Ad çəkmirəm də sadəcə. Birini çəkərəm, obrisi yadından çıxar, inciyərlər. Var olar orada. Amma onlar əvvələ seçilməyiblər. Biz o seçkini görməmişik. Sadəcə mən görməmişəm, açığı deyim ki. Bəlkə də var o seçki. Kim görürsə yazsın öz fikrini. Mən görməmişəm o seçkini. Bilirsiniz, vaxtilə mən seçki komissiyasının sədri olmuşam. 2 dəfə deputatlığa namizədliyim olub. Əfəzəncəmə müşavir olan dövrləri gənc idim. 23-24 yaşım vardı. Yəni, partiya adından namizədliyimi vermişdilər deputatlara. O vaxtı da görməmişəm. Bunda da nə vaxt ki o seçki, həqiqi seçki olmayacaq. Biz orada millət vəkili deputatı qoyaq bir təbii millət vəkillərini, danışan millət vəkillərini görməyəcəyik və bu günkülər də görürsünüz də o millət vəkili çalışar ki orada bir müzakirələr geçsin, millət vəkili çalışar ki xalq onu tanısın, danışsın, parlaya da yəni orada deyirəm parlamentdə danışsın və xalqın vəkili də axı millətin vəkilidir, onun düşüncəsini orada irəli sürsün, təbliğ eləsin, bəlkə bəzən də bilirsiniz energetik olmalıdır millət vəkili. Bizim millət vəkilləri ən çox danışmaqdan qorxurlar.
Onlar jurnalistlerden kaçırlar. Başka jurnalist ona mesela kim jurnalist gel buna mikrofon uzadığında onlar kaçıp maşına binirler gördüğünüz gibi. Çalışırlar ona biz acı sifat göstersinler. Gör ki onlar korkulu insanlardı. Jurnalistin senin iş gelişinden meşgul olarak görmüşsünüz de bunlar arasında. Tabii. Ona göre de ben onlara bilirsiniz eğer bir insan öz işini görürse ve oradan pul kazanırsa ki onlar oradan yaxşı pul kazanırlar. Öz maaşlarını artırırlar, onu bilirlər, yaxşı bacarırlar. Uşaq pulun olmasa da, verməsələr də, amma öz pullarını yaxşı da artırırlar mən istəyirəm. Öz əllərində də səsə qoyursan, öz maaşı artırsan, qarı çıxı gedirlər. Amma bir fikirləşsinlər də görsünlər, o pullara halaldır yoxsa haramdır. Çünki bu var, bu halal haram söhbəti var, inanın mənə. Yəni halaldır yoxsa haram da olar. Bu özləri fikirləşsinlər də, deyirəm, əllərim işləri danışmaqsa və onlar danışmırlarsa, bu fikirləşsinlər görsünlər, o maaş halaldır yoxsa haramdır. Əksəriyyətinə qoy düşüncələri olsun və onu da demək istəyirəm ki, mən Tanrıya inanan adamam, Tanrının sevgisi ilə yaşayan adamam. Bəzi insanlar tanrıçıları başqa cür qəbul edirlər, hökmən o dini terminləri filanları deyirlər o saat, mənə irad bildirirlər. Mən Tanrını, ata-babamız Tanrını hamıdan əvvəl tanıyıb, hamıdan, başqa xalqlardan çox. İndi də geçsəz Orxan Yenisey kitabələrində görürsünüz, sonra Tanrının adı var, Gök Tanrı var, Tanrının sevgisi var. Ben bilirim ki Tanrı'nın özünün düzeni var ve o halal haram söhbətində de inanın ki mənə ne kadar da büyük kapitallarınız, ne kadar da büyük uğurlar olsa hele insanların o düzen var mütləq yerini gösterecek. Yani Tanrı bunu gec de olsa, bəzi atalarım insanlar var, gec olur, güc olur, o yerini gösterir. Ben belə de nasip edeyim. Dediniz ki, nə vaxtsa seçkilər keçirilsə, onda normal millət vəkilləri seçilər. Keçirilən seçkiləri normal seçki hesab etmirsinizmi yəni? Siz özünüz gördünüz axı, necə normal, siz o görüntülər yazırdı, bəlkə də o çox komik görüntülər idi. Biz alt paltarından tutmuş hər şey orada var idi. Seçki o vaxt normal sayılır ki, xalq böyük sevgi ilə seçkiyə geçsin, böyük sevgi ilə. Və sahib o seçkidə əllərim olanları əyrəksiyi varsa, əyrəksiyi görübsə, xalq oraya gedibsə, öz səsinin arxasına dayanacaq və dayanmalıdır. Düzdür? Ona xalq deyirlər də, xalq odur. Xalq öz səsini deyən topluma deyirlər. Xalq o deyir ki, gidin, işdin, yaptın, sonra da rəhmətə getdin, çıxdın, getdin. Xalq deyil, o sadəcə əhalidir də, bir toplum belə topa bir adamdır. Xalq odur ki, onun düşüncəsi olsun, əqidəsi olsun, tarixi ənənəsi olsun, mədəni birləşməsi olsun. Bir mədəniyyət birləşdirir, o millət xalq ədəminə gəlir. Amma o xalq o seçkiyə getmir, axı, siz bilirsiniz də, istənilər, Kamran danışsa, bəki kimsə mənə tənqid edə bilər, qoy tənqid edəsinlər, sözüm onda yoxdur. Siz çıxın, küçədə monitoring eləyin, soruşun insanlardan, görün neçə adamdan biri o seçkiyə gedib. Niyə? O da bir şeydir, o seçkiyə inanmır başqa, amma onun demokratiyaya, seçkiyə inamı yoxdur, təkcə o iqtidar söhbəti getmir. Toplumun özü hələ demokratiyaya münasibəti, o toplumu çox Səddam Hüseyni çox istəyir. Xalqın həvəslə seçkiyə getdiyi gün olacaqmı sizcə? Olacaq, təbii olacaq, mən ona inanıram. Çünki dünyada gedən proseslər Rusiyanın məğlubiyyəti göz önündədir. Rusiyanın fəsadı Azərbaycanda çox dərindir, çox dərin. 200 ildir buranı işğal edirlər də. O korrupsiyanın rüşvətində, həmən o uzanmalarıdır. Siz bilirsiniz, Ruslar bura gəlməyənə qədər Azərbaycanda rüşvət olmayıb. İnanın mənə, bəzən dilləri qanımıza keçiblər. Burada xanlıqlar olur. Xan rüşvət ala bilməz, hər şey onun gedir. Xalq da onun deyil, şəhər də onun deyil, xan... Ehtiyac olmayıb ya. Dedi, xandı da bu xan, çünki şah rüşvət alacaq, o onunkidir. Yəni, xan şah idi burada, xan rütbəsi Türklərdə şahdan üstün rütbədir. Bakı xanı, Şəki xanı, indi xanlıqlara bölünmüşdür o vaxtı, Qacarlar dövləti. O rüşvət almayıb. Və onun məmurları da hamısı qohum əqrəbəsi idi. Onlar çalışırlar ki, əksinə onun təbələri, onlar razı qalsınlar. Ancaq ruslar gəlib bura işğal edəndən sonra, o girdaboy, qaradaboylar gələndən sonra, məmurlar gələndən sonra, bizim adamlarımız o dil də bilməyiblər. Əvvəl bir toyuq veriblər, sonra bir, nə bilim, başqa bir quş veriblər, sonra yavaş-yavaş quş azlıq eləyib onlara pulu, öyrəşiblər də yavaş-yavaş. O Rusiya çəkiləndən sonra, inanın mənə, o gələn demokratik tsunami var, ha. O gələcək bura. Qafqaza gəlib artıq, Gürcistana gəlib. Və gələcək bura və xalqımız öz düşüncəsində dəyişikliklərə məruz qalmalıdır. Demokratiyaya inamı olmalıdır. Çünki bizim bu dövlətin qurucuları qərb düşüncəli, qərb demokratik düşüncəli, Məhəmməd Əmir Rəsulzadə, Əhməd Cavad, Nəsib bəy Yusuf Bəyli, Üzeyir Hacı Bəyli və s. və s. Bunlar hamısı demokratiya atalarıdır. Onların geyiminə baxın, heç xarici görünüşləri deyil ki, ilk parlamenti buraya yadırlar, qadın hüquqları filanları.
Düzdür. Bizim xalqımız o dövrdə də Məhəmməd Əmin Rəsulzadənin dediyini anlamayıb deyənə o tez yıxıldı. Başa düşürsünüz, o 1918-ci ildəki dövlət ancaq tifisə elan olunmuşdu. Azərbaycanda milli azadlıq və demokratik hərəkat getmir. O adamlar özləri o düşüncə deyirlər deyənə bir topa bizim ziyalımız. Onlar ona elan etmişdilər. Amma indi də artıq 21-ci əsrdir. Və bu demokratik düşüncə Azərbaycana da gəlib çıxmalıdır. Geç tez. Biz başa düşməliyik ki, xalq özü öz cəmiyyətini qurmalıdır. Nə Amerikan, nə İngiliz bizim yerimizə gəlib burada cəmiyyət qurmayacaq. Və bizim də belə qaranlıqda qalmağımızın ən çox xeyri ilə onlaradır. Onlar istəyirlər ki, biz qaranlıqda qalaq, sərvətlərimizi necə istəyirlər elə də idarə etsinlər. Amma biz öz sərvətlərimizi idarə etməliyik. Xalq bunu ha baxsa anlayacaq. Mən əminəm buna. Anlayanlarımız indi çoxdur. Şükür Allah, gündən günə də artırırlar. Və seçkidə sevdikləri insanları, hər bölgənin sevdiyi insanları var. Sevdiyi insanları seçəcəklər, səhv də eləyə bilərlər. Demokratiya belədir. Demokratiya çox yaxşı, uğurlu formasiyadır, amma mükəmməl deyil. O Churchill deyildi ki, çox təəssüf ki, ən yaxşı icad elədiyimiz formasiya demokratiyadır, amma o da mükəmməl. Bir dəfə səhv seçəcək, bir dəfə doğru seçəcək. Bir dəfə səhv olacaq, iki dəfə də səhv ola bilər. Əlanə gedəcək axı. Amma bizim xalqımızın gözü tərəzidir. Bax, atalar misalı var axı. Mən güməliyəm ki, səhvlər çox az olacaq. Bunlar seçəcəklər, baxsa demokratiyanı anlayacaqlar ki, baxın da bugün demokratik ölkələrə. Baxın. Yəni, siz baxın bugün İngiltərəyə, baxın Finlandiyaya, baxın İsveçə, baxın Cənubi Koreyaya, baxın Yeni Zelandiyaya, baxın Avstraliyaya, baxın Kanadaya, baxın Birləşmiş Ştatlara, görün necə rifah var orada. Görün insanlar nə gözəl yaşayırlar. Demokratiya olmayan ölkələrə də baxın. Baxın Rusiyaya, baxın Şimali Koreyaya. Ya bunu görmək üçün çox da bir böyük ziyalı, bilmirəm, mütəfəkkir Seyid Əzim Şirvan olmaq lazım deyil. Sadə bir baxış lazımdır. Baxın büyüklər Venezuela və s. və s. də belə ölkələrə baxın, görün orada vəziyyət nə gündədir. O yüzden de onlar gələ toplum gələ anlasın ki, xoşbəxtlik demokratiyadadır. Çox sağ olun Kamal bəy, dəyərli müsahibə üçün təşəkkür edirəm. Sağ olun, çox sağ olun.